Avropa İttifaqı Ermənistan-Azərbaycan sərhədinin tıx kəndi ərazisində bir neçə erməni və azərbaycanlı hərbiçinin həlak olması və ya yaralanması ilə nəticələnən silahlı toqquşmalardan təəssüflənir. Bu barədə Avropa İttifaqının bəyanatında bildirilib. Sənəddə qeyd olunur ki, 1991-ci il Almatı bəyanatnaməsinə 2022-ci il noyabrında Praqada əldə olunan öhdəliklər əməl edilməlidir. Avropa İttifaqı həmçinin sərhədin delimitasiyası ilə bağlı danışıqların intensivləşdirilməsinin vacibliyinə diqqət çəkib. Təşkilat tərəfləri təmkinə olmağa və bütün mübahisələrin sülh yolu ilə AHL-nin çağırışları təkrarladığını bir daha vurğulayıb, Avropa İttifaqı bu səyləri ən yüksək səviyyədə dəstəkləməyə davam edəcək deyə bəyanatda bildirilib.